Milli Elmlər Akademiyası İnsan Hüquqları İnstitutu və Azərbaycan Respublikası Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin birgə təşkilatçılığı ilə Qafqazda mədəni dini irsin qorunması mövzusunda beynəlxalq konfrans keçirilib. Tədbiri giriş sözü ilə açan İnsan Hüquqları İnstitutunun direktoru, hüquq elmləri doktoru Aytən Mustafayeva erməni işğalçıları tərəfindən zəbt edilmiş Azərbaycan ərazilərində abidələrimizə qarşı törədilən vəhşiliklərdən söhbət açıb. Azərbaycan üçün belə Dağlı Qarabağ və işğal olunmuş rayonlardır. Və orada Azərbaycanın tarixi və mədəni dini abidələri qalıb məhv olunur. Bu məsələ ilə bağlı dünya ictimaiyyətinə daha ətraflı məlumatların çatdırılmasının zərurliyini ifadə edib. Əsas məqsədin Qafqaz ərazisində mövcud olmuş mədəni dini abidələrin vəziyyəti, həmin abidələrə qarşı törədilmiş vəhşiliklərin ictimaiyyətə çatdırılması olduğunu vurğulayıb. Sonra çıxış edən Azərbaycan Respublikası Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri, tarix elmləri üzrə fəlsəfə doktoru Mübariz Qurbanlı Qafqaz ərazisinin tarixən müxtəlif xalqların birgə yaşayış məkanı olduğunu və xüsusilə də ölkəmizin kultural dəyərlərinə görə dünyada tolerantlıq nümunəsinə çevrildiyini vurğulayıb. Qafqaz bölgəsi dünyanın ən nadir bölgələrindən biridir. Qafqaz bölgəsində müxtəlif sivilizasiyaların, mədəniyyətlərin, dillərin bağlayıcı bir nöqtəsi baş verir. Yəni burada dünyada olan dil qrupların demək olar ki, böyük əksəriyyətinin nümayəndələri vardır. Dünya mədəniyyətinin nümayəndələri vardır, nümunələri vardır. O cümlədən səmavi dillərin demək olar ki, hamısı bu ərazidə tarixən formalaşıbdır, təşəkkür dağıdır. Azərbaycanda müxtəlif dinlərə və etnik azlıqlara məxsus abidələrin xüsusi dövlət mühafizəsi altında olduğunu, onların dünya mədəni irsinin tərkibi kimi qorunduğunu bildirib. Daha sonra Azərbaycanın işğal altındakı ərazilərində erməni vandalizmi adlı film nümayiş etdirilib. Konfransda işğal altındakı Azərbaycan ərazilərində xristian və İslam dini abidələrinin qəddarlıqla məhv edilməsi, udilər və Azərbaycanın multikultural mühitdə Alban kilsəsi, insan hüquqlarının davamlı pozulması, Cənubi Afrikada partiyi, siyasəti və Dağlıq Qarabağ münaqişəsi nəticəsində Azərbaycanda ərazi işğalı məsələləri arasında oxşarlıq, 1918-ci ilin mart soyqırımında Bakıda və Azərbaycanın başqa ərazilərində məhv edilən tarixi abidələr və digər mövzularda məruzələr dinlənilib. Çıxış edən natiqlər Qafqaz ərazisində mövcud olan mədəni dini abidələrin qorunmasının və dünya mədəni irsi kimi gələcək nəsillərə çatdırılmasının vacibliyini vurğulayıb. Tədbirdə mövzu ətrafında müzakirələr aparılıb, rəy və təkliflər səsləndirilib. Nigar Abbasova, Ziya Xudiyev, Sanan Salmanov, Elim TV.